Bugün bu tabaqçanın təşkilatçılığı ilə 1 iyul uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunan bayram tədbiri keçirildi. Bayram tədbirində xüsusən qanları ilə tarix yazan şəhidlərimizin evladları iştirak etdi, qazi evladları iştirak etdi. Qeyd edək ki, bu tabaqça hər il ənənəsinə sadiq olaraq bax belə bir möhtəşəm bayram tədbirləri keçirdir və qeyd edək ki, bu tabaqçanın rəhbəri Günay Ağamalı mütəmadi olaraq şəhid evladları ilə, qazi evladları ilə və bağçanın uşaqları ilə möhtəşəm tədbirlər keçirdi və biz də Günay Ağamalı öz təşəkkürümüzü bildiririk. Hörmətli şəhid valideynləri, qazilərimiz, şəhid uşaqları. Bir söz deyim ki, yəni biz neçə ildir biz bunu görürük ki, buta bağçanın təşkilatçılığı ilə həmişə şəhid ailələri və qazilərimizin qayğısını əskik eləmir. Bugünkü gündə Günay xanımın təşəbbüsü ilə bu tədbir ərsəyə gəlib. Biz Salyan rayonundan gəlmişik. Butabağça Uşaqlar Evinin rəhbəri Günay xanıma bu tədbiri təşkil etdiyinə görə öz təşəkkürümü bildirirəm. Əziz uşaqlar, sizləri bir Uşaqlar Bayramı günü münasibəti ilə ürəkdən təbrik edirəm. Arzu edirəm ki, hər biriniz böyüyüb boya başa çatıb dövlətimizə, xalqımıza yararlı evlad olasınız. İndi isə mən sizə öz yazdığım şeirimi səsləndirəcəm. 1 iyunda qeyd olur Əziz Uşaqlar günü. Həmin gün mənim üçün yaxşı qoçaqlar günü. Bu tabaqca bu gündə Günay xanım öz missiyasını yerinə yetirir, davam edir. Belə deyək, kimlərsə uşaqları uşaq kimi davranırsa, Günay xanım artıq onları bu yaşdan, məktəbə qədər hazırlıqdan belə deyək, hərbi formanı geyindirib, vətənə, dövlətə xidməti bu andan yaşadır. Təmənnasız olaraq qazi ailələr var. Eyni zamanda yardımlar mütəmadi olaraq Günay xanım tərəfindən, bu tabaqca kollektivi tərəfindən olunur. Bu yolda sizə uğurlar arz edirəm. Amma mən xüsusi şəhid balalarını vurğulamaq istəyirəm. Onlar bizim hər birimizin əzizi, canımız, gözümüz, ürəyimizdir. Biz o şəhid valideynləri, şəhid həyat yoldaşlarının qarşısında baş əyirik. Bugünkü tədbirimiz 1 iyun uşaqların beynəlxalq müdafiə gününə həsr olunur. Tədbir Nərimanov rayon icra hakimiyyətinin təşəbbüsü və Buta Körpələr Evi uşaq bağçasının təşkilatçılığı ilə həyata keçirilir. Bugünkü tədbirimizdə qazi və şəhid övladlarımız da iştirak etdilər. Qanları ilə şərəf və qürur tarixi yazan İgid qardaşlarımızın övladlarını tədbirdə görməkdən qürur və fəxr hissi keçirdim. Dövlətimiz öz qayğısını, diqqətini, sevgisini hər zaman şəhid və qazi övladlarına, onların ailələrinə çatdırır. Bugünkü tədbirdə Buta Körpələr Evi Uşaq Bağçasının fidanları müxtəlif rəqs nömrələri ilə, mahnılarla, şeirlərlə gələn tədbir iştirakçılarını salamladılar. Həm özlərini, həm də gələn tədbirdəki uşaqları təbrik etdilər. Mən çox böyük fəxr və qürur hissi ilə qeyd etmək istərdim ki, bugün yetişən Azərbaycan nəslinin formalaşmasında Buta Körpələr Evi Uşaq Bağçasının da zərrə qədər də olsa zəhməti varsa, nə xoş bizə. Çox xoş oldu sizin sən də tanı belə deyək, səhifəsini bu tədbirdə görməkdən məmnun oldum. Sizə gələcək fəaliyyətinizdə bol-bol uğurlar, nailiyyətlər diləyirəm. Təşəkkür edirəm. Kelimeler, ben fark edirəm ki
Yeah.